Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Ermənistanın baş naziri Nikol Paşinyanın hökumətin iclasında Qarabağın statusu ilə bağlı tələblərimiz aşağı salınmalıdır fikri ölkəsini qarışdırıb. Artıq bir həftəyə yaxındır ki, erməni müxalifəti davamlı olaraq aksiyalar keçirir. Şamas Info xəbər verir ki, Paşinyanın fikirləri isə mütəmadi olaraq müzakirə olunur və onun hansı addımlar ata biləcəyi barədə müxtəlif fikirlər səsləndirilir. Qarabağdakı separatçıların qondarma müdafiə ordusunun keçmiş komandiri Ermənistan Müdafiə Nazirliyinin baş qərargah rəisi olmuş Movses Akopyan açıqlamasında deyib ki, Nikol Paşinyanın Şuşa haqqında dedikləri yalandır. Baş nazir yalan danışır. O deyir ki, güya müharibə Şuşa üçün olub. Paşinyan həqiqəti özü deməlidir. O qeyd edib ki, Paşinyan Qarabağın statusu ilə bağlı tələblərin səviyyəsinin aşağı sala bilməz. Qarabağın statusu faktiki olaraq döşəmənin altındadır. Yəni, bundan aşağı yer yoxdur. Bugün Azərbaycan Qarabağ məsələsi ilə bağlı danışıqlar aparmır. Ümumiyyətlə, məsələ ilə bağlı bizdən soruşan da yoxdur. Akopyan iddia edib ki, güya Azərbaycanın hədəfi təkcə Qarabağ deyil. Bakının iştahı çox genişdir. Bugün təkcə Qarabağ üçün deyil, həmçinin Zəngəzur üçün də real təhlükə yaranıb.